Ve hadis silsileyle peygamberden nakil olunur. Buyurur, peygamber buyurdu, Allah günlerden cümə gününü seçib günlerin içinde. Gecelerden Qadir gecesini seçib, en fəzilətli eləyib, en üstün eləyib. Sonra buyurur, məni ənbiyanın, yəni peyğəmbərlərin seyyidi, bütün peyğəmbərlərin en üstünü, en fəzilətlisi qərar verib. Və gəlib çatır bir-bir sayandan sonra İmam Zaman ağaya, buyurur, və huva zahiruhum və batinuhum. Buyurur, İmam Zaman 14 məsumun həm zahiridir və həm batinidir. Əhl-i beyt də belədir. Əhl-i beytin də bir zahiri var, bir də batini var. Əhl-i beytlə rabitə qurmaq deyəndə o zahir deyil məqsəd. Ki, bəli, bilək ki, Həzrət Əlinin künyəsi nə olub, ləqəbi nə olub, harada yaşayıb, harada dünyasını dəyişib, uşaqları adı nədir, nə bilə belə. Harada dünyaya gəlib, harada rəhmətə gedib, şəhadətə çatıb. Bu zahiri rabitədir. Əhl-i beytlə rabitə deyəndə həmin o batini rabitə qəsd olunur. Və buyurur, İmam Zaman ağa Əhl-i beytin həm zahiridir, həm batinidir. Allah İmam Zaman ağanın zuhurunu oxşadır bir günəşin saçmasına. Günəşdən məqsəd Əhl-i beytdir. Günəş saçır, o günəş Əhl-i beytdir. Və İmam Zamanı da bənzədirlər buludun arxasında qalmış günəşə. Peyğəmbərin bir hədisi var. Həzrət Əli əleyhissalama buyurur ki, Ya Əli, vəələm, inna a'cəbən nas imamən. Buyurur, ey Əli, iman gətirənlərin ən təəccüblüsü. Yəni, iman gətirməkdə bunlardan təəccüblüsü yoxdur. Və əzəməhum yəqina. Və ən əzəmətli yəqin də bunlardadır. Yəqinin ən əzəmətlisinə çatıblar. Bunlar kimdir? Qavmuhum yakununa fi axirəz zaman. Axirəz zamanda yaşayan qövüm. Axirəz zamanda iman gətirən insanlar. Peyğəmbər buyurur, bunların imanından təəccüblü iman yoxdur. Bu qədər günahın içində, bu qədər fəsadın içində, bu qədər imtihan və fitnələrin içində. Dost kimdir, düşmən kimdir? Dost nə iş görür, düşmən nə iş görür? Bəlli olmayan bir zamanda Allah dostları ilə necə dostluq eləyək, Allah düşmənləri ilə necə düşmənçilik eləyək. Bunların hamısının içində bir nəfər iman gətiribsə, buyurur, bunun imanı təəccüblüdür, peyğəmbər üçün təəccüblüdür ya. Bunlar peyğəmbərlərini görməyiblər, onun möcüzəsini də görməyiblər. İmamları var, o da qeybdədir, onu da görməyiblər, ondan da bir xəbər yoxdur. Peyğəmbər də yoxdur, imam da pərdə arxasındadır. Bunların imanları ən möhkəm imandır. Və buyurur, yəqinləri ən əzəmətli yəqindir. Fə aminu, bunlar iman gətiriblər. Amma necə? Buyurur, ağ kağızın üstündən iman gətiriblər. Ağ kağızın üstündə yazılmış cümlələrdən iman gətiriblər. Buyurur, bizim vilayətimizdə sabit qədəm ola, Allah 1000 şəhidin savabını ona verər. Amma şərti var da, sabit qədəmlik, şərt budur. İmam Səccad ağa qeybət dövrünün möminlərini vəsf eləyir. Buyurur, qeyb dövründə onun vilayətinə bağlanmış insanlar və onun zuhurunun intizarında olan insanlar bütün zamanda yaşayan insanlardan üstündürlər. Amma iki dənə məsələsi var da, bir vilayətə bağlanmaq, təslim olmaq vilayətə, bir də onun doğrudan intizarını çəkmək. Bu cür bir hala gəlib çıxasan ki, deyəsən, hər bir əməl eləyirəm, onu razı salım. Mən onu razı salmaq üçün yaşayıram. Gərək biləsən ki, Əhl-i Beytin həm zahiri və həm batini bu şəxsdir. Öz dövrümüzün imamıdır. Bundan ancaq zahiri rabitə qurmayaq. Zahiri rabitə budur ki, fərəc duasını oxuyaq. Zuhur duasını oxuyaq, amma imamın zuhuru üçün lazım olan şəraiti hazırlamayaq. İmamın zuhuru üçün lazım olan cəmiyyəti hazırlamayaq. Onda olur bu zahiri rabitə, batini rabitə olunur. Batini rabitə budur ki, həm mənəvi baxımından özümüzü təmizləyək imam zamana layiq eləyək, həm ictimai baxımından imam zaman istəyən bir cəmiyyət yaradaq.
O cəmiyyət ki, İmam Zamanı görməyəndə ölürlər. İmam Zamansız yaşaya bilmirlər. İmam Zamansız qala bilmirlər. Belə bir cəmiyyət. Qurmaq imamla mənəvi rabitəni qurmaqdır. Allah bizi qeybət dövründə öz vəzifələrimizə əməl edənlərdən qərar versin inşallah.